Ne güzel. Aa, bu havayla günümüze başladık. Sabahınız xeyir olsun əziz və dəyərli televiziya tamaşaçılarımız. Gününüz aydın olsun, əhvalınız gözəl olsun. Günə gözəl başlayaq, pozitiv başlayaq. Əhvalımız yüksək olsun, sevənlərimiz bol olsun deyirəm. Və Yaponların bir qəşəng sözü var, dedim elə o sözlə başlayaq günümüzə. Deyir ki, hər bir insan öz işinlə məşğul olsa, yəni, başqalarının problemini çözməsə, nə mənada ki, yəni, söz-söhbət qoşmasa, çox gözəl olar. Ona görə də əzlərimiz, gəlin, səhər-səhər evdən işə gedərkən planlaşdırmayaq ki, kiməsə pislik eləyək. Gəlin, səhər-səhər evdən işə gedərkən yalnız xoş şeyləri düşünək, yaxşılıqları düşünək. Bugün kimi sevindirəcəm, kimin könlünü şad edəcəm. Yəni, belə şeylərlə işimizə, günümüzə başlayaq. İnanıram ki, çoxları belədir. Hə, əzlərimiz doğrudan da sabah yuxudan oyanmışıqsa, günümüzə gözəl başlayaq, dualarımızla başlayaq, insanları hər zaman sevək. Çünki həmişə deyirəm, bugün yuxudan oyanmışıqsa şükür etməliyik. Sabahımız da bəlli deyil, dünəndə qaldı. Ona görə də bugünü gözəl yaşayaq. Allahın bizə verdiyi ömrü xərcləyirik hər birimiz. Günlər, aylar, illər, saatlar, saniyələri yaşayırıq və yaşadığımız hər anın, hər saniyənin qədrini bilməliyik. Bugün yaşayırıqsa, bugünün qədrini bilək. Dostlarımızla keçirək, əylənək, deyək, gülək. Bəli, bəli, gözəl günə başlayırıq. Bugün də çox gözəl qonaqlarımız var. Bilirsiniz ki, hər zaman mütəmmədə olaraq dəyərli qonaqlarımızı dəvət edirik studiyamıza. Sözdə musiqi kimidir, ruhun qidasıdır. O ürəyi hərarəti ilə qızlıqda isə bişmiş olur. Düzdür. Duzlu, məzəli söz, bişmiş sözə əlavə olduqda daha da ləzzətli olur. Bugün də həm söhbətim hərfi sözə çevirən, sözdən qafiyə tutan söz sərrafı, Vüqar Qobulu olacaq və digər qonaqlarımız da var. Bir-bir dəvət edirəm. Xoş gəlmişsiniz Vüqar müəllim. Sabahınız xeyir olsun. Necəsiz? Bir salamlayaq tamaşaçılarımızı. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bütün Azərbaycan xalqını salamlayıram. Dəvətə görə çox sağ olun. Dinləyiciləri, istəyənləri, baxanları, bizim söz xiridarları var. Xüsusilə bizim ədəbi poeziya, Şam İşığı qrupu var. O məclisi də salamlayıram. Hər kəsə də bugün xoş günü uğurlu olsun deyirəm. Bundan belə də uğurlu olsun. Dəvətə görə çox sağ olun. Nə gözəl. Buyurun, əyləşin. Və digər bizim musiqili qonağımız isə şair. İnanın ki, mən sosial şəbəkədə onun şeirlərini, ifalarını dinlədikcə heç o səhifədən ayrıla bilmirəm. Dəyərlimiz, çox sevdiyimiz meyxanaçı, gözəl mahnıları ilə ürəklərimizi fəth edən həm də şair Elnur Ağdamlı gəlir. Elnur, xoş gəlib, səfa gətirib. Sabahın xeyir olsun. Bir salamlayaq bizi izləyənləri. Sənətkar, necəsən? Rahman xalq, xoş gördük. Salamlayıram Efi qarşısında bizi izləyən hər bir kəsi. Möhtəşəm günlər yaşayırıq, şükür Allahın bu günlə. Zəfər bayramına az qalıb, Azərbaycanımız daim var olsun. Allah bizim şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, veteranlarımızı qorusun,
dövlətimiz, dövlətimizin rəhbərliyi var olsun. Həmişə belə xoş günlər yaşayın. Amin, amin. Buyurun, əyləşin. Biraz bir çay için yol gəlmisiniz, uzaq yol gəlmisiniz. Bir qəşək çay için. Gör nə gözəl. Digər qonağımız isə Milli Konservatoriyanın baş müəllimi, opera və balet teatrının solisti, xanəndəmiz, gözəl səsə malik olan Vüqar Məllim Əliyev ifası ilə gəlir. Sabahınız xeyir olsun, Vüqar Məllim. Xoş gəlmisiniz. Teşekkürler. Sabahınız xeyir olsun. Hoş gəlmişsin. Necəsiniz qəmbəli? Sabahınız xeyir olsun. Rahman xanım, sabahınız xeyir olsun. Dünya Azərbaycanlıları. Çox yaxşıyam. Çox özümü yaxşı hiss edirəm. Əladır hər şey. Nə güzel. Sizin bu verilişə gələndə lap rahat olam. Sevə-sevə gəlirəm. Çox sağ ol ki, məni həmişə dəvət edirsən. Bax, gözəl
Biz musiqiyə dəyər veririk. Bəli, gözəl, gözəl qardaşlarımla, Vüqar qardaşımla, Elnur qardaşımla, bunlar həqiqi bizim xalqımızın dəyərləridir. Gözəl şairlərdir, gözəl meyxanaçılardır. Bunlar ancaq şeiriyyatla, qəzəllə məşğuldurlar. Allah canlarını sağ eləsin. Bilirsən də muğamatın da bir qolu şeiriyyat, qəzəliyyatdır. Bəli, bəli. Var olsunlar əziz qardaşlarım. İnşallah Allah qoysa yaxşı veriliş olar. Allah nə gözəl. Eylə. Buyurun, əyləşin, çay da içə bilərsiniz. Vüqar müəllim, çayımız da hazırdır. Bilirsiniz də, iki Vüqarın... İki Vüqarın arasında... Bir dənə arzu tutun. Arzu tutursan bir dənə. İndi siz o arzu tutsun, siz də bir dənə amin deyərsiniz. Tutdun arzuvu. Amin, amin. Allah arzularına çatırsın qardaşımızı. Allah hər kəsə yarar. Tutdun arzunu, amin. Biraz da mən də... Arzularını deyelim. Ramazan, ben kazanmamışsa, ben qeyd eləmədim. Elmir qardaşım, bayaq bu qardaşım qeyd elədi. Biz bu dəqiqə Azərbaycan ən gözəl xoş günlərini yaşayır. Bəli. Və yaşamağa layiq xalqdır. Biz doğma Qarabağımızı, cənnət Qarabağımızı, bütün torpaqlarımızı demək olar ki, yağlardan, azad etmişik. Allah bizim şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, Ali Baş Komandanımızı qorusun, onun ailəsini qorusun. Şükürlər olsun Allaha ki, biz bu dəqiqə azad yaşayırıq, gözəl yaşayırıq. İndi qabaqdan bayramlar gəlir, 8 noyabr, zəfər günümüz gəlir Xuraman xanım. Bu münasibətlə bütün xalqımızı mən təbrik edirəm və noyabr ayının 12-13-ü COP29 böyük bir tədbir Azərbaycanda keçiriləcək. Bu böyük bir Vüqar müəllim, Elnuran, bu gözəl bir şeydir. Valla Azərbaycanımızı dünya tanıyır. Eşq olsun bizim dövlət başçımıza. Allah saxlasın, Allah qorusun bizim dövlət başçımızı. Onun həm daxili, həm xarici siyasəti çox gözəldir. Biz də bir Azərbaycanlı olaraq həmişə dəstəkləyirik, həmişə onun arxasındayıq, həmişə yanındayıq. Təşəkkür edirəm. Allah qorusun xalqımızı. Amin. Bir daha bayramınız mübarək olsun. Bayramınız mübarək olsun, günümüz xoş olsun və hər zaman da deyirəm ki, biz heç bir zaman şəhidlərimizi unutmayacağıq və unutdurmayacağıq. Nəinki biz, hətta biz bu dünyada olmayana sonra da bizim... Biz onlara boşluq. Həmişə mən deyirəm, biz onlara boşluq. Bizdən sonra gələn nəsillərdə. Çox sağ olun. Və SMS-lərimiz çoxdur. Bayaqdan baxıram, hamı yazır. Bəli, sabah 9-dan, deyəsən 9-dan yox, 8-dən yazırsınız. Ağdaşdan Gülidə xanım, bizim daimi tamaşaçımız yazıb, gözəl müğənnilər dəvət etmişsiniz. Vüqar müəllimə halal olsun, çox sağ olun, təşəkkür edirəm, minnətdaram sizə. Aşıq Mübariz biz izləyir, sizi salamlayıram Mübariz. Bilirsiniz ki, bizim üçün çox dəyərlisiniz, çox əzizsiniz. Bir təbrikim də var, onu oxuyum, sonra yadımdan çıxır, SMS-lər çoxdur. Hal-hazırda proqramınızı Astaradan izləyirlər. Salamlayıram. Bugün İmran Qurbanzadənin ad günüdür. Bu münasibətlə atası Rizvan müəllim, qardaşı Surxay və qızı Leyla təbrik edir. Biz də Dünya TV kollektiv adından İmran bəy təbrik edirik. Yeni yaşı düşərli olsun. Təbrik edirəm İmran, doğum günü mübarək olsun, can sağlığı, uzun ömür və Allahın verdiyi bu gözəl ömrü əsas sağlam yaşamaqdır. Sağlamsansa demək həyat gözəldir. Mən bir də tamaşaçılarımızdan çox xahiş edirəm. Ekranda gördüyünüz WhatsApp nömrəsi, yalnız ora SMS yazın və yazmış olduğunuz SMS-ləri ara sıra səsləndirəcəm. Təşəkkür edirəm. Siz yazın, biz isə qonaqlarımızla söhbət edək. Bir daha xoş gəlmişsiniz, sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Vüqar müəllim, necəsiniz? Yaxşı, nə oldu, bu toy nə vaxt başlayır? Biz hazırlaşırıq toya gələk. Bu çox adam sual verir. Gəyinmirəm sualdan. Sadəcə elə daxili məsələlər var ki, hamısın. Bəxsdə də. Efirdə danışmaq olmur da, inşallah. Bütün bu bəxs daxili söhbətdə. Allah qoysa. 52 yaşın oldu. Toyun vaxtını təyin edəyək, inşallah deyəcəyim inşallah. Elə belə seçim eləyə bu günə qalmışsan. Pis günə qalmamışsan. Əslində qazı. Yəni demək istəyirəm ki, ailə qurmağın vaxtı zamanıdır axı. Daha bu qədər seçim olmaz. Amma efirdə də hamısını demək olmur da. Efirdə hər şeyi danışmaq olmur. Özəl şeylər var ki, onu demirik, hə? Bəli, bəzi şeylər demək olmaz. Yenə də gec deyə qismət. O, Allahın yazdığı bir yazı var da. Amma ki, bu qədər də daha gözlətmə. İnşallah söz vermirsən də, toy Allah qoysa işıqlandıracaqsın. Hə, toy özüm aparacaqım da. İnşallah. Mən hər toy aparmıram, hər toyda aparcıq eləmirəm. Seçirəm o toyları sonra. Sən xanım aparıcılarda, üzr istəyirəm, mənim xüsusi olaraq xiridarımsan. Həmişə göndərdiyim mesajları da oxuyursan, xətrimi də çox istəyirsən. Keçmiş meyxanalarımı da yaddaşımda yaxşı saxlamısın.
Mən ümumiyyətlə mənə dəyər vermək bizdəndir. Çox sağ olun. Biz necədir? Mən yaradıcı insanları çox sevirəm. O bu gün şairlər var, şeir yazırlar. Oradan buradan Vüqarın, Elnurun şeirlərini oğurlayıb bir kitab yazanları mən sevmirəm. O qədər şeirlər yazsa, bu şeiri oxu, o şeiri oxu. Baxıram ki, burada heç qafiyələr uyğun gəlmir. Nə xəbəri var, nə mübtədası var. Sadəcə ola bilər ki, Elnurun sözü ilə Vüqar müəllimin o sözündə bir oxşarlıq var, bir bənd düzəldilər. Yəni biz necə şeir yazmaq da Allah tərəfindən verilən bir vergidir. Meyxana da Allah tərəfindən verilən bir vergidir. Bir istedaddır. O seçilmiş insanlarda olur da. Yəni hər bir insanda o bacarıq olmur. Bax görsən, mən müğənni deyənlər var ki, canlı efirdə səsləri çıxmır. Canlı efirdə notu tuta bilmirlər. Və yaxud ansambl başqa müşahidə edir. Bu burada qalır, dolaşır, bilmir neynəsin. Oxuyan ona deyirəm ki, canlı da oxuyasan, elə belə də oxuyasan, sözünü deyə biləsən, improvizasiyaları bacarasan. İnanırsınız Xuraman xanım, elə cavanlar var ki, bizdən cavanları deyirəm, çox istedadlıdırlar. Yaxşı fikirlər, şeirlər yazırlar. Yəni mən bu yaşımda onlardan nümunə götürürəm. Var elə istedadlı qardaşlarımız da var. O şairlərimizi də mən salamlayıram. Çox gözəl və bir təbrikim də var, onu da deyim. Bugün özəl gündür Vüqar müəllimin, evladı Arifin də doğum günüdür. Hə? Arif də adı, səhv eləmirəm. Arifin doğum günüdür, o ekranda da görürsünüz, o gözəl balamızı istedadlıdır. Allah can sağlığı versin, uğurlu olsun. Gələcəkdə bizim elimizə, obamıza yararlı bir evlad olsun, maşallah olsun. Vüqar müəllim elə siz boyda boyu var. Allah saxlasın. Rəman xanım, çox sağ olun, var olun. Allah bütün övladları, bağları qorusun. Mənimkilər də onun içində. Arifin 21 yaşı olur bu günləri. Maşallah, gündə olsun. Allah sizlərə saxlasın. Harada təhsil alır Vüqar müəllim? Texniki Universitetdə 4-cü kursdadır. İnşallah bu illərdə magistratura hazırlaşır. İnşallah hazırlıq gedir. Yenə deyirəm, Allah bütün övladları qorusun. Həm oğlan balaları, həm qız balaları qorusun. Hamısı bizimkilərdir. Mən də iki övlad böyüdürəm vətənə, xalqa. Əsgər böyüdürəm. Bəli, iki əsgər böyüdürəm vətənə, xalqa. Bir dəyərli övladlar olsun inşallah. Həm Arif, həm Afiq. Yenə deyirəm, Allah bütün balaları qorusun. Amin. Çox sağ olun. Bütün bu günləri, ad günü, doğum günü olanları, doğum günü qeyd edənləri mən də ürəklə təbrik edirəm. Allah hamısını saxlasın, amin. Allah hamısını qorusun. Amin. Burada bir şeir demək lazım olur. Hə? Buyur, buyur. Şeir işinə mən baxmıram. Köhnə yazılarımdan birini səsləndirəm, icazə versin. Şeirin köhnəsi olmur, şair. De gəlsin. Günü gündən elə haqsızlıq gördüm. Hər ötən günüm üçün qəlbim darıxdı. Çoxdandır güzgüyə baxmayan şair özünü güzgüdə görüb karıxdı. Güzgü sanki tutub mənə üzünü. Dedi ki, yaxşı bax, tanı özünü. Özünü tanıyana yumma gözünü. Güzgüdə gördüyüm özümü sıxdı. Şair bu əhvalı görüb karıxdı. Haramı gətirmə. Uşaq yiyəcək. Bu haram bir gün öz sözünü deyəcək. Ana incidəcək. Ata döyəcək. O sonra boğazdan çıxmayan tıxdı. Şair bu əhvalı görüb karıxdı. Sonra da deyirik, bu bir iş idi. Güya ki, uşağın pis vərdişi idi. Necə olur? Atası yaxşı kişi idi. Balası zay oldu, naxələf çıxdı. Naxələf sözündən şair karıxdı. Mən bu şeirimlə, yəni, nəyə ithaf edirəm? Gözəl, tərbiyəli övladlar böyüdək. Ki, gələcəyə də qardaşımız dediyi, Vüqar qardaşımız layiqli vətəndaş Allah olsunlar. Allah sənə də qismət eləsin, sən də böyük. İnşallah, inşallah. Amin, Allah, amin, amin, amin. O gün sizə də nəsib olsun, gözəl tərbiyəli evladınız olsun. Əlbəttə ki, evlad həmişə valideynin başını ucu eləyir. O tərbiyəli evladlarda söhbət gedir, amma naxələf çıxanda da çıxır. Yenə də burada biz tək evladı qınamırıq. Burada valideynin tərbiyəsindən çox şey asılıdır. Bəzən deyirlər, bu qədər tərbiyə verirəm, sözümə baxmır, elə şey yoxdur, mümkün də deyil. Evladı öncədən, o lap körpəlikdən, hansı istiqamətdə böyütsən, o cürdə olacaq. İnanın Xurama xanım. Anaya baxıb anadan tərbiyə götürür. İnanın Xurama xanım, 14-15 yaşımdan meyxana deyib toylardan gəlirdim. Məni gecə saat elə olub ki, 3-də maşın gətirib evin kənarında, qabağında düşürdü. Atam yatmazdı. Bir sorğu-sual edərdi ki, kimin evində olmuşsan, kimin əhatəsində olmuşsan.
Və mən bilim ki, sən hardan gedib, hardan gəlirsən. Bəli. Valideyindən də çox şey asılıdır. Elə də olmalıdır da. Yəni indiki uşaqlara hamısına deməsən, bəzilərinə deyəndə deyir ki, sonra deyəcəklər ki, mama uşağıdır. Yəni olur da uşaqlar ətrafında zəng vurursan, hardasan. Amma nə olur olsun, onun o əhatəsindəki insanları tanımalısan ki, sənin dostun kimlə oturur, kimlə gedir, oğlunun dostları kimdir. Bu mütləqdir. Əhatə necədirsə, o mühitdə də uşaq böyüyür və o mühitə alışır. Mən belə düşünürəm. Bəlkə də mən xanım olaraq... Mühitin təsiri çoxdur. Təsiri çoxdur, bəli. Yəni, təsir çoxdur. Amma uşağın özündə də olmalıdır, qanında da olmalıdır. Qanında da olmalıdır, doğrudur. Yəni, bunlar o deyirlər mühit, amma biz elə çox mühitlərdə olmuşuq da, amma şükür Allahım. Özünüzdə də çox şey asılıdır, burada dediniz axı. Bəli, bəli. Dindən çox şey asılıdır. Bəli, insan, birinci növbədə insan fikirləşməlidir ki, mən kiməm? Bəli. Kimin oğluyam, hansı nəsildənəm, hansı köçdənəm. Doğrudur. Mən həmişə birinci növbədə bir nəsə pis şey eləyəndə fikirləşmişəm ki, atam mənim pasportu stolda promo oğulluqdan çıxardı. Evlat, o vaxtı bir hədəf var idi. Səni evlatlıqdan çıxardacam. Bir dənə o fikirləşmişəm həmişə. Şükür Allahım bu gündə. İndi də, nə bilim, indi... İndi də özünüz də gözəl insansınız, evlatlarınız da tərbiyəlidir. Allah qorusun və mən sizi nümunəvi bir ailə kimi mən sizə tanıyıram. Həmişə də elə belə də davam edək. İndi səhər bir ki, bir sizdən ifa eşidək səhər-səhər. Səhər-səhər mən istəyirəm bir elə... Çönlümüzü bir şad elə. Allah taala bütün atalara, analara toy qismət eləsin, bala toy görsün. Mənim sevdiyim mahnıdır. Toy olsun. Bəli. Buyurun, cəmi balalara toy qismət. Sən namusla qeyrətinlə böyüttün övladını sən alal zəhmətinlə bu ailənin tacı sən namusla qeyrətinlə böyüttün övladını sən alal zəhmətinlə bu xoş gündə hamıdan çox sevinən də sənsən sən bu günlərə çatdın min bir əziyyətinlə bu xoş gündə hamıdan çox sevinən də sənsən sən bu günlərə çatdın min bir əziyyətinlə Hayata gözlərin aydın, bala toy gördüm bugün Aylar illər saydın, bala toy gördüm bugün Ayana gözlərin aydın, bala toy gördüm bugün Aylar illər saydın, bala toy gördüm bugün Saydım bala toy gördüm bugün Ayana gözlərin aydın bala toy gördüm bugün Aylar illər saydım bala toy gördüm bugün Ayata gözlərin aydın bala toy gördüm bugün Aylar illər saydım bala toy gördüm bugün Ayana gözlərin aydın bala toy gördüm bugün Aylar illər saydım bala toy gördüm bugün Gözlərin aydın, bala toy gördüm bugün Aylar illər
yaşasaydım bala toy gördüm bugün. Ay ana gözlerin aydın bala toy gördüm bugün. Aylar iller saydım bala toy gördüm bugün. Sağ ol. Deyirəm ki, ay Allah, nəsib eləsin. Çox sevdiyim bir ifadədir da bu. Allah mənə də hamıya qismət eləsin, sonra mənə. Evladlarımın toyunda, bax bugün, bugünkü kimi bax, bu mahnını eşidək. İnşallah. Amin, inşallah. Amin, amin. Allah da möhlət istəmişəm də, mənə də o günü nəsib eləsin, evladlarımın toyunu görüm. İndi isə reklama bağlanırıq, əzizlərimiz. Daha sonra buradayıq, diqqətiniz bizdə olsun. Əzizlərimiz proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun. Gününüz, övqatınız gözəl olsun. Yəni bizim kimi gözəl olsun. Bugün də dəyərli qonaqlarımızla bir yerdəyik. Maraqlı bir mövzunu da istərdim ki, müzakirə edək. Hansı yaş dövrü daha çətindir? Odur ki, günün sözü də yazın. Mən də sizin fikirlərinizi birazdan səsləndirəcəm. Gəlin siz deyək. Hansı yaş dövrü çətindir? Bir icazə versələr qardaşlar, yəni fikrimi başlayayım. Buyurun, əlbəttə ki, həm onun fikrini alaq. Mənim öz fikrimdir də, yəni buyurun, bizim öz fikrimizi bir az valideyn yaşı, yəni orta yaşı ki, belə deyək də, 50 yaş dövrü keçəndən sonra. Niyə görə? Məktəbli uşaq o qayğılarla böyüyür ki, məsələn, bu gün öz məktəbli dostumla görüşüm, onun adı gününə gedim, o bizə gəlsin. Onun uzaq başı bir institut qayğıları olur ki, filan yerə daxil olun. Ancaq bütün əzabları valideyn fikirləşir ki, hətta mən bunu o institutda necə qəbul etdirəcəyəm, qəbul olacaq, olmayacaq, əskərliyə necə gedib gələcək, kimin qızını bu oğlum üçün alacaqam, oracan fikirləşir, ona görə də valideynin saçları tez ağarır. Mənə elə gəlir ki, 50 yaşdan sonra insanın ən çox qayğıları artan dövrdür. Bəlkə də səhv edirəm, amma bu mənim öz fikrimdir. Yox, əlbəttə ki, hər kəsin çox gözəl bir fikri var. Buyurun, görəm. Nur müəllim nə deyəcək ki, hansı yaş dövrü daha çətindir, Nur müəllim? Valla, Fuqar çox gözəl qeyd elədi. O, 50 deməzdim, elə 40-dan sonra başlayır da. Yəni, uşaqlar ki, böyüyür. O fikirlər, nə bilim, onu necə eləyim, bunu necə eləyim, nə tər eləyim. Amma uşaqlıq illəri belədir ki, yəni uşağın nə vez nədir? Kəş mən elə uşaq olaydım. Bəşəsiz deyirsiniz, kəş mən elə uşaq olardım. Amma uşaq vaxtı elə düşünmür yaxı, deyir ki, biraz da tez böyüyə, anamızın paltarını geyinir. Bilmir yaxı, bilmir yaxı olmaq. Böyüməyə cəhd atırdı. Çox uşaq vaxtı bilsəydi ki, məsəl üçün, bir belə çətinlik şey olur, heç bu böyüməyi də arzulamazdıq, deyərdik ki, elə belə qalaq. Yəni, bilmirdi yaxı, elə bilirdi ki, məsəl üçün, o siz demişkən, əyəqqabını böyük razmer giyinib o şey eləmək, kostyum, məsəl üçün, paltarı belə. Üzr istəyirəm, dönə-dönə üzr istəyirəm. Bu Bakın bordumuzun burasını belə-belə çeylirdi ki, üzümüzə tük çıxsın. Sonra bunu hər gün təraş eləmək var. Yəni, belə şeylər, uşaqlıq başqa bir aləmdir. Yəni, o qayğısız bir... Amma o bizim dövrümüzdə. İndiki uşaqlar uşaqlıq keçirmir, də siz bilirsiniz. Biz oyunlar oynayırdıq həyatda. Yox, indiki uşaqların uşaqlığı, valla bir uşaqlıqdır. Mən indi üzr istəyirəm, bizdə 3 dənə övladım var mənim. Allah saxlasın. Biz 2 oğlandır, 1 qızdır. Məsəl üçün, indi oğlanlar böyüyüblər, artıq onların öz... Elə üzr istəyirəm, məndə də 21 yaşı var böyük oğlumun. O da magistraturada oxuyur artıq. İkincisi də ikinci kursda oxuyur. İndi qızın dərdindəyik də ki, bunu nə tər eləyək, necə eləyək. Qız uşağı da biraz həssas olur. Hala hazırlaşır ümumiyyətlə qızınız? Valla o günü yolla gedirik, elə söhbət eləyirik. Deyirəm ki, ay qızım, nə fikirləşsən, nə ilə məhsləyirsən? Deyir ki, tarixdən yaxşıyam, riyaziyyatdan beləyəm, ondan da yaxşıyam. Amma onlar deyir, filan qrupda bir-birinin əksinədir, bal şeyindən. Deyirəm ki, qızım, ən gözəli elə müəllimədir. Seç müəlliməliyi, riyaziyyat müəllimi ol. Ən gözəl bütün elmlərin açarı riyaziyyatdır. Deyirəm ki, qızım, riyaziyyat müəllimi ol. Hələ ki, razılaşmışıq. Görək də elə riyaziyyatdan da hazırlaşır. Aparıram, bu gün də müəllim yan var, mən əziyyətə salır, hər gün apar gətir. Əziyyətin çəkilir, mən ümumiyyətlə səhərlər biraz gec duran adam idim. Amma son dövrlər, məsəl üçün, məktəb başlayandan, səhər tezdən dururam, gətirirəm o
məktəbə qoyuram. Sonra gedirəm, özüm öz işimin dalınca idmana gedirəm. Nə bilim başqa idmandan çıxandan sonra. Amma idmanın sizə faydası var da. Hə, şükür Allah'a, şükür Allah. Yəni mənim indi ən çətin vaxtlarım mənim indidir. O çətin sualı verirsə, doğrudan da çətindir. Sonra indi yaşlaşacağam. Paltar dəyədi çəkməyəcəm, nə bilim, nə eləməyəcəm, çay nə bilim, onu belə eləyim. İndi uşaqlar da demişəm də, indi düzdür, mənim o təqaüdüm belə çətin məsələdir. Mən dövlət işində işləməmişəm. Demişəm, amma iki dənə pensiya kartı var evdə, görəyin inşallah, görəyin eləyərlər. Allah bu qara da qismət eləsin, Allah sizin balavızla xoşbəxt eləsin, bugün ad günüdür. Allah onun toyun qismət eləsin, toyunda gələk, iştirak eləyək, Allahın izni ilə. İnşallah, inşallah. Tamaşaçımız yazıb, sabahınız xeyri olsun, Tovuz rayonun Çeşməli kəndindən yazıram, Elmar bəydir. Qonaqlarınızı salamlayıram, sizə və qonaqlarınızı sevirik. Hər gün sizləri sevə-sevə izləyirik. Çox sağ olun, təşəkkür edirəm gözəl sözlərinizə görə. Çeşməlidən bizim dostlarımız var, biz də salamlayırıq Çeşməli kəndini. Çox gözəl. Vüqar müəllim, nə düşünür, hansı yaş dövrü çətindir? Demək, mən də əziz qardaşlarımın, həm Vüqar qardaşımın, həm Elnur qardaşıma qoşuluram. Çox gözəl buyurdular. Demək, hər bir yaşın vaxtı gözəldir. Bəli. Həm uşaqlıq, həm gənclik, həm yeni yetməlik, həm orta yaş, həm qocalıq, onun hər gözəlliyi var. Təki, yaxşı olasan, yaxşı baxasan özüvə və sənə yaxşı qulluq eləsinlər, bu bir. Çətin də deyəndə ki, məsələn, bax, Elnur qardaşım bayaq dedi ki, kaş ki, uşaq olardım. Uşaq olursan, bilmirsən, nə vaxt böyüdün. Çünki sənə yedizdirən, sizdirən və təhsil verən valideynlər olur. Həqiqətən, bilmirsən, nə vaxt. Vallahi, mən səmimiyyətimə inanır, səmimiyyətim. Mən heç vaxt bilmirdim ki, mən elə fikirləşirdim ki, mənim valideynlərim yaxşıyacaqlar. Vallahi həmişə elə fikirləşirdim. Həyatda da yaşadığı düşünürəm. Həqiqətən elə fikirləşirdim. Deyirdim ki, mənim özümdə fikirləşim ki, valideynlərim var, yer izdirir, sizdirir, təhsil verir, bizə tərbiyə verir. 9 uşağa. Allah hamısını saxlasın, bazısını qaraşın, bizimkilər də onun üçün də. Elə ki, gəldi insan üzrə. Özünü tanıyırsan, görürsən ki, vay, çətinliklər və biz yaşayacaq uşaq, amma o çətinlikləri bizim valideynlərimiz görürdü. İndi Elnur qardaşım, bu qardaşım, bax, indi bax, biz görürük çətinlikləri. Amma gələk hər şeyə qatlaşasan, çox özü sıxmayasan, hər şey qurban olma Allaha. Allah hər şey öz yoluna qoyur. Uşaqlıqda bəlkə boşa düşmələr var ki, hansı ki biz uşaqlarımızı o çətinliyi öyrətməliyik? Mən həmişə çox-çox istəyirəm. Övladlarıma deyirəm ki, mənə baxın, ayaq üstə durun. Çünki mən uşaqlığım, 5-ci sinifdən atadan anada ayrılmışam, gəlmişəm Bakıya, Bülbül adlı məktəbə gəlmişəm, 5-ci sinifdən. Cəllabad rayonu Əlqasım kəndində, mən elmə obama kəndimə salamlarımı yollayıram. Elnur qardaşım, Vüqar qardaşım, uşaqlıqdan ayrılmışam, gəlmişəm. Demişəm, əgər mən biraz özümə baxması idim, dərslərimi oxuması idim, sonra böyüklərin sözünə baxması idim. Burada mənim tərbiyyəçi müəllimlərim olub. Onlar da ikinci valideyindir. Onlar idarə edib, amma rayondan da həmişə valideynlər mənə idarə edib. Deyirəm ki, mənə baxın, ayaq üstə durun. Oxuyun, cəmiyyətə, xalqımıza dəyəri övlətlər olun. Allah hamısı sağlasın. Deyirəm, çətinliklər olur. Deyirəm, hər yaşın çətinlikləri olur. Qayğılar da olur, biz indi valideyniyik, Allah hamısını saxlasın. Bir gün evə əldə sumka getməyəndə, bir şey, produktu, ərzaq aparmayəndə adam narahat olur, görsə nə olacaq? Allah hamısını saxlasın. Amin. Çətinliklərimizdə Allah həmişə yaxşı eləsin, inşallah. Amin. Çətin işimizi asan etsin. Çətin işlərimizi asan eləsin. Allah qoysa. Hə, mən şair belə bir sual vermək istəyirəm. Sizcə elə bir duyğu varmı ona şeir yazmaq mümkün olmasın? Qardaş da icazı verir. Fərq etməz ikiniz də. Deyə bilərsiniz sualımı cavab. Necə, bir duyğu var ki... Elə bir duyğu varmı ki, ona şeir yazmaq olmasın, mümkün olmasın? Məncə mümkün deyir. İnsan doğulandan qəbirə qədər, nə qədər ağıl üstündədir, insan arzularla, duyğularla yaşayır. Ən son çağlarında canı üstündədirsə, ətrafdakıları görüb duya bilirsə, onun qəlbində duyğuları var, hansısa bir dəqiqədə.
Əgər o can üstündə o duyğuya bir kəlmə də olsa, yəni özünə tab gətirib şeir yaza bilər. Bəzən mənə deyirlər ki, sən pessimist duyğularını yaşırsan, nə demək istəyirəm? Yəni şeirlərində biraz aqressivlik var, acılıq var. Qəm var, kədər var. Satiranın sözləri var. Bu tamaşaçıların içində xiridarlar var. Deyirlər satira acılıqdır. Mənim əziz dostlarım, qardaşlarım, lap xanım xiridarlarımız da var. Satira acılıq dövrü, satirada həqiqət var. Bəli. Mən musiqili meyxanada deyirəm. Doğru söz acı olur. Bəli, bəli, şair doğrudur. Bakın onu kim necə qəbul eləyir? O bilirsiniz, hansı adamın həyatına acı gəlir, bəlkə də mən dediyim sözün küləyi tutur onu. Amma həqiqəti sevən adama acı gəlməz o. Ona görə də satiradan qorxmaq lazım deyil. Mirzə Ələkbər Sabir, əgər onun şeirləri lazım olmasaydı, onda heç ədəbiyyata düşməzdi. Kişinin, özümüzü tay qoymuruq ha, onların əstağfurullah, o boyda kişinin heykəlini qoymazdılar. Bugün də var satira şeir deyənlə. Şərt odur ki, haqlı tənqid olsun ha, təhqir olmasın. Doğru. Haqlı olan şey olsun. Tənqidlə təhqir arasında fərq var. Fərq olsun ki, bu haqlı tənqidir. Məncə bütün duyğular ki var, xoş duyğular. O cümlədən də insanın qəlbində olan haqdan deyilən duyğula hörmət eləmək lazımdır. Doğrudur. Hörmətlə bir meyxana deyin, biz də dinləyək. Elnur qardaşımla inşallah. Vaxtımız reklama keçəcək, dedim bir dənə deyin. Reklama keçək yoxsa eləyək? Yox, meyxana deyin, sonra keçək. Buyurun. Bir arzu tut vüqarların arasında, bir arzu bir arzu tut vüqarların arasında, bir arzu tut vüqarların arasında. Məndə Xuraman xanım çox ədəb var, hərdən olur beynimdə də qəzəb var. Elnuri həyəcan tutub səbəb var, əyləşib canavarların arasında, əyləşib canavarların arasında. Bir arzu tut vüqarların arasında, bir arzu tut vüqarların arasında. Ah, xoşuma gələn sözündür, söhbətindir, saf arzundur, bir də ki niyyətindir. Əlbəttə düz deyirsən çətindir, bu cür nə peşəkarların arasında, bu cür nə peşəkarların arasında. Bir arzu tut vüqarların arasında. Xalqıma vermirəm dərdi qubari, çırtma vurum bir qeyri ixtiyari. Sən bağlaya bilməsən bu vüqari, gün keçib xətəkarların arasında, gün keçib xətəkarların arasında. Bir arzu tut vüqarların arasında. Ay, yaxşı dinən layiq olaq əhsənə, baş əymərəm ömrü boyu düşmənə. Azərbaycan bir dənədir, bir dənə, bütün valla diyarların arasında, valla bütün diyarların arasında. Ot tut vüqarların arasında, vüqarzu tut vüqarların. Ürəyimdə bir arzum var, cavanlar xətadan uzaq olaydı. Ürəyimdə bir arzum var, cavanlar xətadan uzaq olaydı. Güleydi onların həyat üzünə, ömürləri uzun can sağ olaydı. Analar bürünsün şala qumaşa, oğul qız böyüdüb yetirsin başa. Azad vətənim, çiçəklənən Azərbaycanım, min illər yaşayam, hər cuşənizdə sizin bir bağ olaydı, bir bağ olaydı. Bir arzu tut vüqarların arasında, bir arzu tut vüqarların arasında. Qiyamətdir meyxanamız, qiyamət, bu da qoşuldu bizə bax nəhayət. Xanəndəmiz bizə qoşuldu nəhayət. Arada bir dənə dedi şirin Muhammed. İllər keçib mağarların arasında, illər keçib mağarların arasında. Bir arzu tut vüqarların arasında, bir arzu tut vüqarların arasında. Ay, Elnur xalqına göndərir salami, vüqar da verdi bizlərə ənami. İnşallah o toylarda muğami, oxuya kamança tarların arasında.
Oxuya kaman çatarların arasında Bir arzu tut bu qarların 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 arasında El nur təbün gəlib üdü birdən birə Təb gələndə yaman dönürsən şirə Bir arzum da vardı bizim şairə Olma mərdi məzarların arasında Olma mərdi məzarların arasında Bir arzu tut vüqarların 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 arasında Ay kim olub ki dünya malını iddadan İnsan ayılmır hələ də röyadan Onsuz hamımız çösəzi bu dünyadan Məzar olacaq məzarların arasında Məzar olacaq məzarların arasında Bir arzu tut vüqarların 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 arasında Bir arzun tut vüqarların arasında Hərdən qalmışam ürəyimi didə didə Qəlbimdə tutduğum məqsəd güdə güdə Toy nişanlara toylara gedə gedə Gözüm qaldı hasarların arasında Gözüm qaldı hasarların arasında Bir arzu tut vüqarların arasında Sələ bilmə əhvalımız yaman Mənim hansı sözüm denən yalandı Ay vüqar bir söylə toyun haçandı Ay vüqar bir söylə toyun haçandı Sual var xiridarların arasında Sual var xiridarların arasında Bir arzu tut vüqarların arasında Yaxşı şeydir qaynama qəm qarışmaq Meyxana ilə sözünü deyib çalışmaq İstəyirəm sözə toyundan danışmaq Qəhər tutur damarların arasında Qəhər tutur damarların arasında Bir arzu tut vüqarların arasında Çalışçınən düşməcinən dilə dişə Bir bahçınən məndə olan xayşə Səhər tezdən durub gedicinən işə Bekar durma bekarların arasında Bekar durma bekarların arasında Devam edəcəyik biraz. Məclis gedir vüqarların arasında. Bir arzu tutdum. Nə gözəl. İndi isə əziz izləyicilərimiz indi isə reklama bağlanırıq. Daha sonra buradayıq. Diqqətiniz bizdə olsun. Əzizlərimiz proqramımız davam edir. Bir daha sabahınız xeyir olsun. Gününüz, ovqatınız gözəl olsun. SMS-lərə nəzər salıram. Elçin bizə yazdı, bizim dəyərli İbo Show proqramının prodüseri Elçin, çox sevirəm oğlanı, istedadlı, bacarıqlı gəncimi, sabahınız xeyir olsun, yazıb sizi və qonaqlarınızı salamlayıram. Hər zaman ki kimi gözəl görsənirsiniz, səhər-səhər bol enerji alırıq sizlərdən. Çox sağ ol Elçin, mən də sənə uğurlar arzu edirəm, sən də bizim üçün çox dəyərli və əzizsən. İndi isə Elnur Ağdamlının ifası ilə proqramımızı əzizlərimiz davam edirik. Buyursun qardaşım, buyur şahin. Girmədim ey haqqıma girdilər mənim Qarşımda mərdim əzarlar divar ördülər mənim Amının xoş gününə sevinəm mən bədbəxtin Sevincimi şadlığımı niyə çox gördülər mənim Mən haqqa girmədim ey haqqıma girdilər mənim Qarşımda mərdim əzarlar divar ördülər mənim Amının xoş gününə sevinəm mən bədbəxtin Sevincimi, şadlığımı niyə çox gördülər məni? Mənə çətin anlarda çətinlik yaşadanlardan Çətin zamanlarda çətinlik yaşadanlardan Şikayətim var, şikayətim var
Mənə çətin anlarda çətinlik yaşadanlardan, çətin zamanlarda çətinlik yaşadanlardan şikayətim var, şikayətim var. Məhəbbətində gətirmədi Fələy öz zülmünü Vallah bununla bitirmədi Dedilər ahın dağlara bəsdir ah çəkmə Elə bir ah çəkdim dağda daşda götürmədi Mən yazığın ki iç məhəbbətində gətirmədi Fələy öz zülmünü Vallah bununla bitirmədi Dedilər ahın dağlara bəsdir ah çəkmə Elə bir ah çəkdim dağda daşda götürmədim Mənə çətin anlarda çətinlik yaşadanlardan Çətin zamanlarda çətinlik yaşadanlardan Şikayətim var, şikayətim var Mənə çətin anlarda çətinlik yaşadanlardan Çətin zamanlarda çətinlik yaşadanlardan Şikayətim var Şikayetim var Şəhimdi. Başa çox dəydi başım qayıtmışam başa indi Sənə el nur bu qədər qüssə kədər yaşatdılar Hamısına bir xət çək sən özün üçün yaşa indi Nə dosta etibarım var nə də yoldaşa indi Başa çox dəydi başım qayıtmışam başa indi Sənə el nur bu qədər qüssə kədər yaşatdılar Hamısına bir xət çək, sən özün üçün yaşa indi Mənə çətin anlarda çətinlik yaşadanlardan Çətin zamanlarda çətinlik yaşadanlardan Şikayətim var, şikayətim var Mənə çətin anlarda çətinlik yaşadanlardan Çətin zamanlarda çətinlik yaşadanlardan Şikayətim var Şikayətim var Mənə çətin anlarda çətinlik yaşadanlardan Çətin zamanlarda çətinlik yaşadanlardan Şikayətim var Orada nəsə yanır Ay, təşəkkür edirəm, çox sağ ol, minnətdaram Və gözəl ifana görə Sağ olun İndi isə SMS-lərimizə nəzər salaq Və görək ki, tamaşaçılarımız nə yazıblar Meyxanaya görə təşəkkürlərini bildirdilər. Türkiyədən bizim tamaşaçımız salamlayır sizi. Mersindən salamlar var. Səadət xanım Antalya'dan yazıb salamlayır. Çox sağ olun. Səadət xanım, xoş sözlərinizə görə sizə xüsusi təşəkkürümü bildirirəm. Digər SMS-imiz isə Öztürk yazıb, o da Türkiyədən yazıb bizim daimi tamaşaçımız salamlayır Vüqar müəllim və Elnura. Xüsusi o meyxanaya görə deyir zövq alır. Biz də minnətdarlıq edirik, salamlayırıq. Sizi çox sevirəm, səhər-səhər zövq alıram. Uğurlarınız bol olsun yazıb. Qonaqlarınızı salamlayıram və adını da yazıb ki, hörmətlə Xəqani Abbasəli Öztürk. Çox sağ olun, təşəkkür edirəm gözəl sözlərinizə görə. Daşkənddən Oqtay bəy salamlayır, mən də sizi salamlayıram. Öz xanımımla sizi izləyirəm, enerji alıram. Təşəkkür edirəm, var olasınız. Və SMS-lərimiz çoxdur, digərlərini isə birazdan səsləndirəcəm. Amma qonaqlarımızla söhbətimizi davam edək. Hə, Elnur? Buyurun. Həmişə yeniliklər. Həmişə yeni ifalar üzərində çalışırsınız. Mən buna görə sevinirəm. Bəzən olur ki, bir müğənni bir ifanı oxuyur və hər dəfə də təkrarlayır. Ümumiyyətlə, mən sizdə təkrarçılıq görmədim. Mən çalışıram, həməşə öz üzərimdə işləyirəm. Sizin sözünüzə bir gülməli əhvalat danışım. Bizim bir dostumuz var, Ehtibar Toğuzlu, o da şanson mahnılarının ifaçısıdır.
Deməli, bu yaxınlarda biz onunla bir Yevlağa toya getdik. Qayıdıb gələndə, üzr istəyirəm, mənim balaca oğlum Hüseyin də maşındaydı. Qayıtdı belə də, sən atan buradan Yevlağa qədər ancaq öz mahnılarını qoydu, ancaq öz mahnılar. Məndə yəni mahnılar, yəni meyxanalar, şeirlər, rəvayətlər yəni var. Hər gün, demək olar ki, mən hər gün yenilik üzərində çalışıram. Ancaq, nə bilim, qurban olum Allaha, biraz çox bəhrəsini görə bilmirik. O da, mən birinci növbədə bax sizin televiziyaya təşəkkür edirəm. Çox sağ olun. Həməşə dəvət edirsiniz, qayğı göstərirsiniz, sənətimə qiymət verirsiniz. Mən bir dənə buradan elə müraciət eləmək istəyirəm, o birisi kanallarımızda bizi bir dəvət eləsinlər. Valla hər gün eyni sifətləri göstərirlər, hər gün eyni adamları. İnanın Allaha ki, xalq da bezib onların əlindən. Vallahi xalq da bezib. Yəni, mən o xalqın arasında olan adamam da, mən bilirəm nə deyirəm. Çünki rəylərdən, yazılanlardan, hər bir şeydən görürük ki, eyni insanlar, eyni. Valla belə demək şey çıxmasın, çağırsınlar hansısa bir verilişdə, biz hansısa bir sənət adamından dala qalsaq, onda nə bilim, heç mən bir də bilirəm. Bilirsiniz, hər kəs həmişə o reytingə görə çalışır, eyni simaları çağırır, eyni mövzular, eyni suallar. Valla baxılmır, valla sevilmir, cəmat arasında sevilmir. Məsələn, bizim proqramda hansısa bir mövzunu müzakirə edirsə, iki gündən sonra digər kanalda həmin mövzunu müzakirə edir. Bir həmin aparıcılar... Ona görə də insan özünün beynində olmalıdır da, düşünməlidir. Ramazan, həmin aparıcılar, həmin prodüserlər, bir baxsınlar, görsünlər ki, onların verilişləri haqqında nə rəylər yazılır. Nə bir onu baxsınlar, görsünlər ki, o aparıcının haqqında nə yazırlar. Heç olmasa bir özü utansın. Bilsə necədir? Yəni, bir vicdanı qarşısında cavab versin ki, sənəti boğmaq olmaz. Bir söz deyim ki, bəzən elə deyirlər. Çox özür istəyirəm, çox özür istəyirəm. Bax, mən Elnur qardaşımın sözünə qoşuluram. Düz deyir. Bəli, düz deyir. Eyni simaları, eyni nə qədər eyni mahnıları nə qədər eşitmək olar. Bir yeməyi nə qədər yersən? Axırda ürək bulanma demək, axırda imtina edirsən də. Valla xalq baxır. Xalq çox gözəl izləyir, xalqımızın gözü tərəzidir. Amma deyə bilmirlər də, məsələn, deyə bilmirlər ki, bas eyni adamı nə qədər çağırırsan. Gəlin belə edək, bir ifamızla davam edək. Yəni, negativ düşünməyə həyat gözəldir. Bizdə həmişə fərqli-fərqli qonaqlardır. Buyurun. Buyurun. Thank you.
sağ olun. Teşekkür ederim. Çok sağ olun, var olun, var olun. Zevk aldım. Frama Han, bilirsiniz, bak, oturmuram, bak. Bu Zəl Muğamı, yani söyle Zəl Muğamı, qələbə marşıdır. Bunu mən qəlbəmizə həsr eləmişəm. Bu çok bizim güzel. Zəfər günümüzə, bayramımıza həsr eləmişəm. Çok sağ olun. Yağub əminə rəhmət. Çok sağ çok güzel, çok var, güzel. Var, Allah çok var olasınız. Tamaşaçılarımızdan çok xahiş edirəm. Zəng vurmayın. WhatsApp nömrəmizdə orada yazın. Sizin yazmış olduğunuz fikirləri səsləndirəcəm. Bayaqdan baxıram, hamı zəng vurur. Sabahınız xeyir olsun. Astaradan, Sabirabad kəndindən yaşayan Emin bəyə salamlarımı çatdırın. Onu çox sevirəm, çox darıxıram. Onun üçün xahiş edirəm. Səsləndirin, səsləndirdim. Darıxmaq yaxşı hissdir. Hər insan darıxmağı bacarmır, hə? Gözəl bir hissdir darıxmaq. Elə bir hissdir ki, deyir, nə inirsən o his, hə? Həll olunmur. Amma gərək darıxdığın insanda bir dəyərli bir insan olsun da sənin üçün. Hə, baxıram, bayaqdan çoxları darıxır. Kimlər üçün darıxsın? O da sənin üçün darıxsın. O da sənin üçün darıxsın. Hə, bax, o da gözəl bir fikirdir əslində. Mən də sizlə razıyam. Hə, bax, ümumiyyətlə, meyxana çox çətin sənətdir. Bir də bir şey deyim ki, bədiyə sözü meyxanaya yad olmağından danışmaq istərdim. Məsələn, bədahətən bəzən deyilər ki, sözündən götürülüb. İndi bu çoxları bunu qəbul eləmir. Ha. Bu illərdir bu fikir gedir Xurama xanım. Hələ də gedir, ha. Gedir, yəni nəyi demək istəyirəm? Bədahətən bədha hazır cavablıqdır. Tən insanda ruhdur da, insanın canıdır. Aha. Bu demək ruhdan gələn hazır cavablıq demək. Çoxları, məsələn, mən sosial şəbəkədə də gördüm. Məsələn, bədiyə, meyxananın deyir adını dəyişib bədiyə qoymaq istəyir. Burdan, yəni, bu da söz söhbətə buradan bütün oldu. Dostlarımızı salamlayıram. Buradan bütün meyxana ustadlarını salamlayıram. Aha. Demək istəyirəm ki, aşıq oxuya bilər özündən bədahətən. Tutaq ki, bu verilişizə baxıram, aşıqlar salamlayıram, iştirak edir. Bədahətən söz deyirlər. Amma onların sənətinin adı aşıq sənətidir. Aha. Aşıq sənətidir. Meyxana demirlər. Bəli. Aşıq sənətidir. Hə, yəni bizim dediyimiz bədahətən meyxanadır. Ruhdan gələn hazır cavablıq. Hazır cavablığın da biz etdiyimiz hazır cavablığın adı qoşma janrı üzərində meyxanadır. Meyxana. Yəni bu öz fikrim daha. Yəni hər bir kəsin yerinə danışa bilmərəm. Əslində qalsa son zamanlar bu meyxana mövzusu çox geniş məsələn söz söhbətə səbəb olub. Hansı janrdadır? O haqda danışılır. Əslində qalsa folklordan gəlib də səhv etmirəmsə, hə? O folklorumuzun bir qoludur. Bir qoludur da, yəni, da, bir, amma indi biz siz necədir? Ümumiyyətlə mən sizə bir söz deyim. Kim ki bir balaca reklam tutmaq istəyir, elə meyxanadan başlayır danışmağa. Bir neçə şairlər, bir neçə yazıçılar olub ki, o əslində bizim Mehman Əhmədli demişdi bu sözü bir dəfə ki, deyir elə kim reklam tutmaq istəyir, gəlir meyxananın üstünə çeylik. Qardaş, bizim sənət, valla bizim heç kimlə işimiz yoxdur. Biz öz işimizdəyik, gücümüzdəyik və mən şəxsən özümə cavab deyəm və ətrafımda olan dostlarım var ki, məsəl üçün Məhəmməd Fəda var, onunla bir yerdəyik. Salamlayıram. Buradan salamlayıram. Biz ancaq çalışırıq ki, necə deyim sizə, xalqa maraqlı bir şey çatdıraq. Tərbiyəvi bir şey çatdıraq. Yəni, bilirsiniz, mən istəyirəm ki, bir haradasa 2001-ci illərdə buradan o bədiyə söhbətini dediniz, Namiq mənanı da salamlayıram. O söhbəti o atıb ortaya. Onu da deyim ki, qonağımızdır Namiq müəllim, salamlayıram. Namiq məna ilə biz 1999-2002-ci illər arasında mən onunla mütəmadi olaraq toylarda olmuşam. Biz valla elə toylarda olmuşuq ki, valla desəm ki, biz kimlərin toyunda olmuşuq, hansı məclislərdə olmuşuq, yəni heyrətə gələrsiniz. Amma bugünkü gündə deyirlər ki, məsəl üçün bir də görsən, mən mahnıları niyə yazmışam, bax oradan deyim də sizə. Bir də görsən, deyir ki, şair istədim o gün çağırım səni, prosta qız gəlin də var idi. Deyirəm, ay qardaş, sən başıfa dönün. Biz, qız gəlin meyxana dinləmir. Biz hamının, kimin evinə gediriksə, toyda elə hər kəsin evi sayılır. Biz o kimin evinə gediriksə, oranın öz namusumuz, qeyrətimiz bilirik. Biz heç vaxtı ağzımızın danışığını da bilirik. Mədəniyyətimizi də bilirik. Nə var, nə yox, harada nəyi danışmaq lazımdır. Mən sadəcə onlara ayaq yeri qoymamaq üçün bu mahnılarda yazmışam ki, qardaş, bizdə bu da var. Mən oxuya da bilirəm. Mən oxuya da bilirəm. Valla oxusam, üzr istəyirəm Vüqar qardaşımızdan. Mən oxusam, bu dəqiqə ki, o populyar olanlar var. Onlardan 1000 dəfə yaxşı oxuyarlar. Siz də populyarsınız, da populyar deyilsiniz. Məsəl üçün, Allaha şükür. Yəni, sevilirik xalq arasında, mənim də öz kütləm var, mənim də sevirlər. Mənim də məsəl üçün, ola bilər ki,
tutaq ki, öz bölgəmiz sevə bilər, Qarabağ bölgəsi sevə bilər, Bakılılar sevə bilər, hər bir kəs ola bilər, hansısa bir rayondan, bir bölgədən məni sevə bilərlər. Amma bu o demək deyil ki, biz istəyirik ki, meyxananı elə qız gəlin olan yerdə deyək. Çünki nəyə görə? Valla burada elə bir eyib şey yoxdur. Biz toyda neynirik? Gəlirik, bəyə xoş arzu edirik, deyirik ki, Allah sənə... Bəy tərifi deyirlər, hə? Hələ, bəy tərifi deyirik. Onun dalınca, məsəl üçün, meyxana deyəndə, tutaq ki, bir şirin, məzəli, duzlu dəyişmə desən, daha gözəl olar. Yəni, siz bunu düz deyək, məsəl üçün, meyxana olub mağar toylarında, palatqalarda, məsəl üçün, belə olub, həmişə olub, olacaq da. Əvvəllə də solustu belə, çıxmayla deyilir. Amma ki, yəni bunu böyük səhnələrə də çıxardaqlar. Mən konsertlərin birinə bir dəfə gedəndə gətirdilər, mənə mərmə təsbih verdilər, bir də papaq ki, bunu şeylə. Dedim, xeyri ola. Dedilər ki, belə güya obraz yaradılar. Dedim, lazım deyil. Mənə o obraz lazım deyil. Niyə mən istəyirəm ki, elə genişləndirək də bunu dövlət tədbirlərində gözəl şəkildə. Xeyr ola mən əlimdə təsbih. Mən təsbihi bilirəm harada zikr eləmək lazımdır, məsciddə. Və məsciddə təsbih ilə zikr eləyirəm. Şükür Allahım bu günlə, əlhəmdülillah. Amma ki, məni bu çıxardın. Mən istəyirəm ki, daha da yüksək səhnələrdə olur. Bax, mən sizdə nəyi müşahidə eləmişəm? Meyxanaçıların əksəriyyəti meyxana deyəndə çox emosional olurlar. Həddən artıq. Amma bunu sizdə mən müşahidə etməmişəm və bilmirəm, bu sizin xarakterinizdən irəli gəlir, yoxsa nədən? Yəni, bu sualımı cavablandıram. Ümumiyyətlə, üzr istəyirəm, qardaşlardan ola bilər, haqqınıza girəm, vaxtınıza girəm. Ümumiyyətlə, meyxananı gərək həzin deyəsən, gözəl deyəsən ki, çatdıra biləsən. Vallahi billahi bu dəqiqə elə bir vəziyyət yaranıb ki, qışqıra-qışqıra, nə bilim, o onun sözünü kəsir, bu bunu. Allah rəhmət eləsin, Ağa Səlim Çıldağla meyxana demişəm, dəfələrlə, Vüqar məndən daha çox olub. Yəni, mən Kərim, Ağa Kərimi görmüşəm, Allah şəfasını versin. Mən Ağa Mirzənlə meyxana demişəm, Namik Məynanla, Bayram Kürdaxanlı, Allah qəni-qəni rəhmət eləsin bayrama. Onun özünə məxsus, Məşədi Baba Allah rəhmət eləsin, mən dəfələrlə meyxana demişəm. Mən dünənin meyxana deyəni deyiləm də, mən illərdir, Allaha şükür ki, Çox bəzədə çox agresiyyəndə deyiləri, sanki sözünü çatdıra bilmirlər. Gedirsən, görürsən ki, bilirsən, bir cavan uşaqdır, başlayırsan elə, deyirsən ki, ay Allah, sənə qurban, niyə belə elək, arada küsürsən, istəyirsən deməyəsən, amma sonra deyirsən ki, qardaş, niyə görə, mən meydanı niyə buna verməliyəm ki, bu öz ədəbini gözləyə bilmir, mən öz ədəbimi niyə göstərməyim ki, burada? Bizim həzin meyxana deyənlərimiz çox olub. Bugün var, gedənlər var, Allah ruhlarını şad eləsin. Onlardan biri də Elçin Maşdağalı idi. Allah rəhmət eləsin. Təşəkkür edirəm. İndi reklama bağlanır. Reklamdan sonra fikrimizi tamamlayarıq. Reklamlar. Biz Qobudan Xaliq bəy bizi salamladı, Vüqar müəllimi salamladı. Biz də salamlayırıq qardaşımızı, Xaliq bəy. Yəni, reklam arası salamlayırıq biz də sizi, hər birinizə. Digər SMS-i oxuyum, zəhmət olmasa neftçilər haqqında meyxana deyilsin, Elnur qardaşa deyin, hamınıza uğurlar, Vüsal neftçi, çox sağ olun, təşəkkür edirəm. Salam, sabahınız xeyir olsun. Necəsiz? Qonaqlarınızı Astaranın Motlayaq kəndindən salamlayıram. Tamaşaçını Seva yazıbdır. Biz sizi salamlayırıq. Çox sağ olun. Göyçaydan tamaşaçımız yazıb, sizi sevirəm. Çox sağ olun. Biz sizi sevirəm. Minnətdarım sizə. Təşəkkür edirəm. Vaxtımız azdır. Digər SMS-lərə ümumiyyətlə stop deyirəm. Yazmayın. Və qonaqlarımızla fikirlərimizi tamamlayıq. Buyurun, Vüqar müəllim. Rahman xanım, bax, Elnur qardaşımın, Vüqar qardaşımın mən yenə sözünə qoşuluram. Bu meyxana, mən xanəndiyəm. Biz sözümüzü qəzəl olmasa biz nə qədər, nə eləyəcəyik? Elə oxumaq anı deyir ki, meyxana qəzəliyyatın, şeiriyyatın bir qoludur. Floklorumuzun bir qoludur. Deyir deyişmə. Deyişmə, əlbəttə ki, bu deyişmə, bunlar öz sözlərini deməlidir bir-birlərinə. Xanəndələr də, məsələn, biz palatqalarda, toylarda o qədə olmuşuq, kəndlərdə, baş kəndlərdə, hamısını salamlayıram. Və meyxanası qardaşlarımı salamlayıram, axsaqqalara salamlayıram, hamısına Allah can sağlı versin. Xanəndələr də deyişir də, bir 8-9-10 xanəndə olur, tarşamansı ilə. Hərə öz sözünü deyir. İndi üzbəyiz oturub belə deyişməsələrdə. Yəni ki, bu bilinir ki, biri caharcı oxuyur, biri rast oxuyur, biri seyca oxuyur, biri mahirində oxuyur. Sözlərini deyirlər də. Buna meyxana mən yenə deyirəm. Bizim qəzəliyyatımızın, şeiriyyatımızın, qoşmamızın, gərayımızın bir qoludur. Floklorumuzun bir qoludur.
Meyxana Elnur qardaşım bayaq deyir ki, biz evlərə gedirik, deyir ki, yox, gəlmənlə gəlinlər var, nə xanımlar var. Allah ola hamısı bizim analarımız, bazılarımızdır. Bəm, bizim xanımlar, analarımız, bazılarımız qəzəliyyətə qulaq asmır, şeiriyyətə qulaq asmır. Bu da şeiriyyətdir, qəzəliyyətdir qardaş. Allah hamısının canı sağ eləsin. Meyxana sənəti muğammatımız, Azərbaycanımız nə qədər yaşayır, meyxana sənətində həmişə yaşayacaq. Allah can sağlayır. Bir də bir söz deyim Xurama xanım. İndi təşəkkür edirəm. Bizi kampaniya məclislərə də çağırırlar. Qadın da var, xanım da var, kişi də var. Biz əgər o meyxananı ədəb ərkanla desək, orada məncə heç bir problem olmayacaq. Təşəkkür edirəm. Ümumiyyətlə pis sənət yoxdur, onu pis göstərən var. Yəni budur bir dənə məsələ. Hə, deməli, dənizçilər yazıblar, 20 gündür dənizin ortasındayıq. Zəhmət olmasa neftçilər haqqında meyxana deyilsin, qulaq asaq. Nə qədər neftçilər yazıb bizə. Salamlayırıq, Allah sizi qorusun Pətəbalada. Amma ifamızla davam edək, Vüqar müəllim. Axıra yaxın, Elnur müəllim. Sonra bir meyxana deyərik. Deyərik, problem yox. İfa ilə davam edək. Hə? Mən ifa eləyim. Onda icazə verirsiniz, mən də elə bir zəfər günümüzə həsr olunan, ümumiyyətlə, bütün Qarabağımızı vəsf eləmişəm, oradan düz Sumqayıtdan çıxmışam, indi rəvayətdə qulaq asacaqsınız. Elə birinci dəfə sizin efirinizdə düzdür, bir-iki toy məclisində, konsertlərdə oxumuşam, mən bilən xoşunuza gələcək. Buyurun. Yəqin ki, mənə də gəlib dəstək olasınız. Həmişə ürəyimizcədir, buyurun. Sağ olun. Sumqayıtdan çıxmışam, 90-100 sıxmışam O qədər çəkdim ah sənə, şükür ay Allah sənə Bu günü yaşatdın bizə, möcüzədir möcüzə Düz gedirəm Qarabağa, yüz gedirəm Qarabağa Qaradağ ələt hac qabul, dualarım olub qəbul Kürdəmir ucaraq daş, dayanmaq nədir qardaş Yevlağı döndün sola, düz düzəlirsən yola Keçən kimi yevlağı, gəlir bərdə torpağı Bilmirsənsə öyrədim, bərdə qədimdir qədim Paytaxt olubdu bərdə, bax bu qədim şəhərdə Nüşabənin sorağı var, imamzadə ocağı var Adı dilimdə əzbərim, qəhramandı tərtərim Buradakı qəhramanlar, həm kişi, həm zənanlar Sınmadı, əyilmədi, qorxu nədir, bilmədi Qurtardı həsrət daha, min şükürlər Allaha Xeyli bəlalar görən, minlərlə şəhid verən Qəhrəmanlar ünvanı, xəyanətin qurbanı Alındı ağdamımız, çox sevindi yamımız Gözəl sən ayaq dərə, yox sənə tayaq dərə Əsirlikdə yanırdın, özünü tənha sanırdın Qan bahasına vuruşduq, su qovşanda qovuşduq Əvəzsizdir təbiəti, bu dünyanın cənnəti Sərvətlərlə dolu, uca dağlar sağ solu Kəlbəcərdi kəlbəcər, qızıl zərdi kəlbəcər Laçınım, laçınım mənim, nərigidlər məskənim Qeyd etməsəm düz olmaz Gözəlliyinə söz olmaz Tərlanların oylağı Soltan bəyin torpağı Həkərli bərgüşadlı Canım gözüm qubadlı Doymaq olarmı səndən Dağ dərədən çəməndən Gəl bura hərdən danış Nəbdən əcərdən danış Baxma olubdur talan Zəngin olan zəngilan Var yer altı sərvəti Möhtəşəmdir təbiəti Zəngilan da bizimdir Mincivan da bizimdir Dağ Vüqarlı Cəbrayıl, Xan Çinarlı Cəbrayıl Yurdumuzun bölgüsü, Qudafərin körpüsü Cəbrayıl elindədir, bu xalqın dilindədir Gəzib yaxından tanı, vəsbələ ağoqlanı Yaralı qara kəndimiz, gözəl xocavəndimiz Bulaq meşə dağ çəmən, yenə də bizimsən vətən Fizolidən söhbət aç, həsrətdən ağardı saç Bu cür gözəl torpağı Nə günə salıbdır yağı Gün-gündən abadlaşır Həsrət bizə yadlaşır Ağcəbədi, Beylaqan Hər iki rayon yan-bayan Müharibə zamanında Xalqın ağır anında Çox pis idi vəziyyət Az çəkmədi əziyyət Dözdü çətin günlərə
məcbur köçkünlərə Xeyli dəstək oldular, çoxuna örnək oldular Ay könül gəlibdir cuşa, sən nə gözəlsən şuşa Alındı qan bahasına, qurban olum havasına Gözəl abadsan şuşa, daha azadsan şuşa Əskaran da alındı, zəfər zəngi çalındı Ürək yaxan bu torbaq, qanlar axan bu torbaq Da bizimdir daha da min şükürlər Allah'a Can bacı, can qardaşım, Xocalıdır qan yaddaşım Lap keçsə də milyon il, Xocalı unudulan deyil Məhv oldu qatillərin, bitdi qəmli illərin Söhbətin ilk mövzusu, xalqın xəyalı arzusu Xan kəndi azad oldu, millətimiz şad oldu Xan öz kəndinə gəldi, məsələ bitdi, düzəldi Şəhidlərin canı ilə Qazilərin qanı ilə qəhrəman veteranlar Yaşdılar əm cavanlar Azərbaycan dövləti Bu millətin vəhdəti Yəni xalq ilə ordu Azad eylədi yurdu Bu günlərə min şükür Min şükür, amin şükür Bu günlərə min şükür Min şükür, amin şükür Bravo, bravo Sağ ol, var ol, sağ ol Həqiqətən, çox gözəl Ben... Çox gözəl, bətənlər, bətənlər Dəstəkləyirəm Allah razı sizə. Olsun. Çox sağ olun, minnətdaram. Bu doğrudan da mən üçün bunu yazmaq böyük bir xoşbəxtlikdir. Çünki mən illərlə yəni o gözəl torpaqların həsrətini yaşamışam. Təşəkkür edirəm. Şükür bu günə. Bu günə şükürlər olsun. Minnətdaram Vüqar müəllim sizə də, Elnur müəllim sizə də, mən sizə də Vüqar müəllim təşəkkürümü bildirirəm. Və geyimə görə isə Salina mağazamıza təşəkkür edirəm. Əziz xanımlar, çox gözəl geyimlər var hal-hazırda. Ayaqqabılar, çantalar, ziyafət geyimləri. Geyimlər, nə istəsəniz müraciət edə bilərsiniz və mənim adımdan mağazaya kim müraciət etsə, indirimlə istədiyi gözəl geyimləri əldə edə biləcək. Təşəkkür edirəm mağazada çalışan hər kəsə. Bugünü bu qədər sizə ayrılıram. Görüşmə diləsiniz sağ, biz salamat olaq. Vüqar müəllimin ifası ilə ayrılaq. Vüqar müəllim, buyurun.
Gözleri yüzden tanırım, dediler celasan etmezdi.